Hörmətli izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Təcil əlim yanında satılan 3 otaqlı, kupçalı bir mənzil çəkib sizə təqdim edəcək. Mənzilimiz düz məktəbin yanında yerləşir. Çıxarış əldədir, 3 otaqdır. Ümumi sahəsi 65 kvadrat, satış qiyməti 75 min manat, çıxarış əldədir. 135 nömrəli avtobusun dayanacağından 60-70 metr məsafədə yerləşir. 8 nömrəli məktəbin tam yaxınlığında yerləşir. Mənzilimiz qonaq otağıdır. Qeyd edim, 3 otağa düzəlmədi, amma bütün otaqların işıqlandırılması tam qaydasındadır. Qonaq otağıdır. Görürsünüz, geniş qonaq otağıdır. Keçirik buradan iri bir yataq otağına. Əsas yataq otağıdır. Bu yataq otağının da pəncərəsi eyvana baxır. Keçək sol tərəfdə, burada yerləşir bizim uşaq yataq otağı. 2 otağın 3 otağa artırılmasıdır. Ancaq deməli bunun işığı yanmır, yanır. Hə, bura belə xudmanı tez çək çıx. Dərinliyə getmə, bura qarışıqdır. Bu uşaq yataq otağından eyvana çıxış var. 3 otaqlı bir mənzildir. 65 kvadratdır. Qiymət 75 min manatdır. Mənzilin əsas giriş hissəsidir. Bu hissələr mətbəx daxil olmaqla hər bir tərəf döşəmə istipoldur. Sanitar qovşağımızdır, təmiri yaxşıdır. İrəliyə doğru gedirik. Burada yerləşir bizim deməli mətbəx, mətbəx mebeli qalır. Az öncə gördüyünüz uşaq yataq otağındakı mebellər, şkaf və kravat qalır. 65 kvadrat, 75 min manat, 3 otaq, çıxarışlı bir mənzildir. 8 nömrə məktəbin yanında 3 mərtəbəli binanın hündür birinci mərtəbəsidir. Yerdən 6-7 daş qalxsan, qiymət əla bir qiymətdir, super bir variantdır. Əlavə sual olarsa zəng edib gəlib evə yerindəcə baxıb danışmaq olar.